daş üzərindəki qədim şəkillər hələ o zamanlar insanların rəqsə bənzər hərəkətlər etdiyini göstərir. Rəqslərlə qədim insanlar öz istəklərini sitayiş etdiklərinə bildirirdilər. 21-ci əsrdə isə rəqslər müxtəlif məna daşısa da, əsas odur ki, biz onlarsız həyatımızı təsəvvür edə bilmirik. Rəqs bizi coşdurur, qanadlandırır, tam başqa bir aləmə aparır. Əziz tamaşaçılar, hər vaxtınız xeyir. Öyrənirəm izləyirsiniz. Verilişimizin bu sayında rəqs sənətindən öyrənirik. Əziz tamaşaçılar, indi isə bugünkü iştirakçımızı daha yaxından tanımaq zamanıdır. Növbəti iştirakçımız Kərimli Məhəmməd Kamranoğludur. 2002-ci il noyabrın 6-sı Şəkinin Oxud kəndində dünyaya göz açıb. Ailə tərkibi 4 nəfərdən ibarətdir. Özündən yaşca böyük, Könül adlı bir bacısı var. Məhəmməd artıq 3 ildir ki, Şəki şəhər bir saylı uşaq incəsənət məktəbində rəqs dərsləri alır. Bundan əlavə paralel olaraq tar sinfində də oxuyur. Əsil incəsənət həvəskarı olan qəhrəmanımız hələ müəyyən qədər pianoda da ifa etməyə bacarır. Bütün bunlara rəğmən o böyük maraq göstərdiyi rəqs sənətinin sirlərinə daha dərindən yiyələnmək gələcəyin peşəkar rəqqası olmaq arzusundadır. Əziz tamaşaçılar, artıq bugünkü qəhrəmanımız öz istəyinin, öz arzusunun arxasınca paytaxt Bakıya gəlib təşrif buyurub. Bu Məhəmməddir. Siz artıq izlədiyiniz sujetdən onun haqqında əsas məlumatları bilirsiniz. Onu müəyyən qədər də olsa tanıyırsınız. Məhəmməd, xoş gəlmişsiniz. Sağ ol. Necəsiniz? Yaxşı. Həyəcan var? Xeyr. Nə yaxşı, doğru deyirsiniz? Bəli. Amma valideynləri də heç də az həyəcanlı görünmürlər. Xoş gördük, biz sizi də salamlayırıq. Mənim, sağ olun. Çox-çox təşəkkür edirəm. Dəvət elədiyinizə görə. Balamızın gələcəyində, elə bilirəm, bunun da gəlişimizin çox-çox köməyi ola bilər. İnşallah. Sağ olun, Allah köməyə olsun. Siz özünüz necə rəqs etməyə bacarsınız? Səliqə xam, sizmi, Kəmran bəymi? Varmı yəni sizdə belə bir məharət? Orta. Babası yaxşı rəqs edir. Baba elə babasından keçirdi, bilmirəm. Yaşı, uğur olsun. Biz vaxta qənaət eləyək və hər kəsi öyrənirəm izləməyə dəvət eləyək. Əziz tamaşaçılar, ola bilər ki, peşəkar rəqs etməyi çox adam bacarmasın, amma gözəl bir rəqsə nümayiş etməkdən heç kəs vaz keçmir. Bugün peşəkar rəqs etmək arzusunda olanlar və rəqsin incəliklərini öyrənmək istəyənlər bizə daha yaxın ola bilər. Artıq biz o məkandayıq ki, yaxın saniyələrdən sonra burada rəqsin incəlikləri, peşəkar rəqsi necə ifa etmək olar, bax ondan danışılacaq və ondan öyrədiləcək. Bugün öyrədəcək tərəf isə Azərbaycan mədəniyyət tarixində Respublikanın ən gənc xalq artisti, hələ 20 yaşında əməkdar artist, 26 yaşında isə xalq artisti Fəxri adına layiq görülən çox peşəkar rəqqas Rüfət Xəlilzadədir. Rüfət mənim, xoş gördük. Xoş gördük. Nəinki bizim öyrənən iştirakçımız, eyni zamanda bizim üçün də bu verilişdə iştirak etməyiniz və bu verilişdə öyrətməyiniz şərəfdir. Hər vaxtınız xeyir. Və 14 yaşlı gənc rəqqas Məhəmməd. Salam oğlum. Necəsən? Xoş gəlmisən Bakıya. İnşallah səninlə bu gün bir balaca da olsa bir master class inşallah dərs keçəcək. Bu görüşün, bu çəkilişin hər dəqiqəsi çox önəmlidir. Ümumiyyətlə, söhbət öyrənmək məsələsindən gedirsə, orada çox həssas olmaq lazımdır. Ona görə mən öz missiyamı burada bitirirəm, onu sizə əmanət edirəm. Elə yaxşı rəqs etmək arzusunda olanlardan biri də mənəm. Odur ki, əziz tamaşaçılar, öyrənirəmi izləyirik. Bir daha salam, səni salamlayıram. Xoş gəlmişsən Bakıya. Sənin yaşın neçə idi Məhəmməd? 14. 14 yaşın var. Rəqsinə çoxdan da məşğulsan? Bəli. Neçə ildir? 3 il. 3 ildir. Kimin yanında məşğul olsan rəqsin? Xumar müəllim. Xumar xanımın yanında, lap yaxşı. Sən bu sənəti yəni öz istəyinlə seçmisən, yoxsa valideynlərin məsləhəti yox?
Öz istəyindən. Niyə məhz rəqs? İdman üçün də, həm də maraqlıdır da, elə də. İdman üçün və həm də maraqlıdır. Rəqs, indi biz ümumi dərs prosesində mən o vaxtda sənə məlumatlar çalışacağım verin. Rəqs bizim ən qədim mədəniyyət incəsənət növlərindən biridir. Və desəm ki, ən qədimidir, bəlkə də yanılmaram. Çünki bildiyimə görə bizim ən qədim tarixi abidələrimizdən olan o Qobustan qayalarında elə rəqs, yallı rəqsi yəni var. Yəni orada yəni cızma ilə həmin o rəqsin şəkillərini çəkiblər. Mən istəyərdim ki, sən bu rəqslə sırf onun üçün məşğul olarsan ki, bu bizim milli folklorumuzdur. Bu rəqsdə bizim milli musiqimiz var, milli geyimlərimiz var, milli ruhumuz var və bunu bir gənc Azərbaycanlı kimi inşallah gələcəkdə yaşadasan, xalqımıza yaxşı mənada öz töhfəyi verəsən inşallah. Sən Şəkidə hansı rəqsləri yəni öyrənirsən, hansı rəqsləri daha yaxşı bilirsən, hansı rəqslərə maraq göstərirsən? Ləzginka, Xəzərin, Papure, yallı milli rəqslərdən, sonra İspan rəqsi, nazələmə və s. Maşallah. Sayı çoxdur. İndi inşallah dərs prosesində biz çalışacağıq, həm o rəqslərə baxaq, həm də inşallah sənə çalışaq düzgün yön verir inşallah. İlk fikrim budur ki, uşağın zahiri görünüşü rəqsə yararlıdır. Yəni ki, boyu, onun ayaqlarının nazikliyi, incəliyi, yəni ki, rəqsə uyğundur. İndi gələcəkdə öz ifası ilə yəqin ki, bunu daha da inşallah təsdiq edir. İndi biz səninlə inşallah daha da yaxından tanış olmaq üçün gerək sənin ifava bir nəzər yetirik. Sən inşallah hansı rəqsə ifa eləmək? Xəzərim rəqsi. Allah bir yaxşı. Onda elə baxaq və sonra öz fikrimizi sənin haqqında inşallah bildirək. Buyurun. Növbədə oğlum, qamətini düzəldin. Bu onurğa hissəsi çəkilməlidir. Hər zaman bu formada olmalısın. Aydındır. Sən çox vaxt bəzən fikir verdin, belə dayanırsın. Bu səhvdir. Rəqsdə ən böyük yanlışlıqdır. Sənin qamətin düz olmalı. Çiyinləri sal aşağı. Saxla indi Azərbaycan əlini. İndi diqqət elə gəlin. Əllər çox, çox arxadadır. Əllər olmalıdır. Bu barmaqlar bu formada deyil. Barmaqları belə əlin yanında. O belə bu formada saxlamaq lazımdır. Aydındır. Çiyinləri sal aşağı, əlləri düzəld, çək qarnını içəri, çək özü. Bu hissədən özü bacardığın qədər qaməti çək, düzəld. Fikir versən mənim əllərim. Görsən mənim əllərim var, hansı formada. O formada da dayan, əllər var, diqqət edir. İndi elə bir dənə qazma hərəkətini, ilk elədiyin hərəkəti elə. Saxla, fikir ver gələ. Bu hərəkət ifa olunmalıdır iti şəkildə. Daban olmalıdır yerdə. Düzdür, yox, saxla. Ayaq işləməlidir bu formada. Fikir verdim mən neyə? Tullanmaq olmaz. Bədən yerində durmalıdır. Aydındır, qamət də tərpənməməlidir. Bədən tərpənməməlidir. Elə bir də əllər və nəzəriyyəti stop, saxla. Belə oturmaq da olmaz. Mütləq ayaq çəkinməlidir. Ay, çək, çək, əllər və fikir ver. Elə, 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 elə. Elə oğlum, elə, bir və iki, bir, iki, işdə, tullanma, barmaqlavı yıx, əllər və diqqət elə, stop, saxla, saxla. Bunu mütləq yadda saxla ki, bu hərəkətdə, bu qazma hərəkətində mütləq bədən qamət, yəni şax dayanmalıdır, aydındır. Əllər və nəzər yetirginən ki, əllər tərpənməsin, əllər olmalıdır sinə ilə bir səviyyədə, nə çox arxada, nə çox öndə. Çiyinlə bir səviyyədə nə çox aşağıda, nə də çox yuxarıda. Aydındır, saxla bir də. İndi elə qazma hərəkətini yanaq. Baxın bir,
Aha. Yox, saxla. Bak, yenə də sən eləyirsən, əlin belə büşür. Beli düz saxla, pəncəvi, pəncəni iti şəkildə, hələ bir kisli bir şeyə toxunursan. 1, 2, işte də çək dizlərini, başla, stop. Hər dəfə hərəkət eləyəndə mütləq ələ baxmaq lazımdır. Yəni, baş işləməlidir, hər dəfə baş işləməlidir. Çək sinövi, qamətli çək, qarnını çək içəli. Səbəb bilsən, deyəsən, yəni ki, öz qamətli saxlayabilirsin. Mütləq rəqqasın belində mütləq olmalıdır kəmər. Məşq əsnasında mütləq belində olmalıdır kəmər. Belidir, düz saxla. Elə ardıcıllı əllərbə fikir verir. Çiynəlib otuzdur yerinə. Bunu bildik. Bundan sonra neyin yerdin rəqsündə? Bax, orada çaxmaq hərəkəti elədin, düzdür. Çaxmaq hərəkəti eləyirdin, elə. Bu hərəkəti yaxşı olardı ki, sən şələqoy rəqsində ifa elədiyimiz hərəkətlə dəyişəsən. Stop, saxla. Yenə də eyni problem. Əllər gedir arxaya. Əl olmalıdır çiyinlə bir səviyyədə. Hərəkət edəyəndə bir balaca tullan yenə. Bir balaca. Elə? 1-2 əllə. 1-2 əllə əllə. 1-2, 1-2, 3. 1-2 başla. 1-2, 1-2, 3. 1, stop. Mən sənə dedim, hərəkət edəyəndə bir balaca tullan yenə. Bir balaca. Çox yox, bir balaca tullan. Əlvə nəzər yetir. Əlvə nəzər yetir. Stop. Əl hara gəlir? Əl hər dəfə gəlir. Bu rəqs əsnasında sənin başında mütləq olmalıdır milli papaq, düzdür. Bu əl onu fiksasiya edir. Əl gəlir düz başın üstündə olan papağa. Aydındır, sən öz papağını düzəldirsən rəqsin əsnasında. Aydındır, mütləq əl gəlməlidir başa. Stop. Toçka olmalıdır, düz bir bura. Fikir verdim, baş düşməlidir bura. Aydındır, düzəl dəllər, sıx əllər, qoxma. Aç, aydındır, düz baxdın. Həmin şey gəldi bura, düz baxdın. Stop. Bundan sonra hansı hərəkət var idi rəqsində? Ardıcılı olaraq. Bu hərəkəti qətiyyən heç yerdə eləmək. Yəni, elədiyin bu forma səhnə rəqsi deyil. Aydındır. Yaxşı olardı ki, bu ikinci sənə elə. Stop, indi saxla. Bu hərəkət olmalıdır, ayağa qalxmalıdır. Buna deyirlər, pasaya, aydındır, mütləq ayağa qalxmalıdır, bu hissə. Fikir verdim, mənim ayağım hara qalxdı, bax, bura. Qalxız ayağı, yox, saxla. Elə indi əllə. Stop. Ayaq olmalıdır, əks. Sağ ayağı gəlirsə, sol əl gəlməlidir. Aydındır, bu formada olmalıdır. Belivi də hər dəfə düz saxlayın. Sonra bizdə nə var? Hansı hərəkətlər elədim? Ona elədik biz. Rəqs əsnasında nələrimiz var idi? Yada sal. Orada yeriş elədim. Şələqoy rəqsinlə bu şələqoy rəqsinin yerişidir. Elə bir baxıma. Yox, yox. Vəli burada yanlışlıq var idi. Birinci addım atılmalıdır. İkinci ayaq verilməlidir qabağa. Ay, mağabeyiz. Saxla. İndi əl olmalıdır, bu formada yox. Əl olmalıdır, birinci vəziyyətdir, əl arxada, bu da burada. Bir az əl ola bilər, olsun, bax, belə bükülü. Bir az. Aydındır. İndi at attımı, pəncəvi çək, pəncəvi çək. Ayaq atıldıqdan sonra bu itələməlidir ayaq. 2, 1, 2, pəncərə. Aydındır. 2, yox, buradan gəlməməlidir ayaq. Ayaq gəlməlidir. Bir, görsən harada. Hər dəfə eyni fiksasiya olmalıdır. Ay, malacaq. Buradan qarşıya. Afərin. Çək pəncəvə. İndi bu hərəkəti elədikdə biraz tullan yenə. Aydındır. Biraz hərəkət eləyəndə tullan yenə. İşlət hərəkəti. İşlət. Ged, ged, ged. Əlvə fikir ver. Əl bu formada olsun. Nisbətən yaxşıdır. Olduğundan nisbətən pisdir. Sonra bizdə nə var idi?
Sən orada çaxmaq elədin. Yo, çaxmaq elədin. Aha. Stop. Fikir ver. Hər zaman sənin əlin olur baba belə. Bunu qətiyyən eləmək olmaz. Aydındır? Əl olmalıdır. Çiyin səviyyəsində nə çox arxada, nə çox qarşıda. Olmalıdır sine ilə saxla əli. Saxla, sən gələcəyin əsgərisən, sən gələ bilsən özə dəmir kimi olasın. Aydındır? Cək qarnı içəri. İndi elə çaxmağı. Vur ayağı, çaxmaq. Ay, maladiyyət. Vur çaxmağı. Stop. Çaxmaq nə deməkdir? Çaxmaq lazım, düzdür, vurmaq. Deməli, mütləq ayağı, mənim indi ayağım zədəlidir sözünə çıxır. Özüm məşdə ayağımı zədələmişəm. Amma ayağı mütləq çaxmaq lazım deyərə. Aydındır, ayaq qarşıdan gəlir, qalxmalıdır yuxarı. İlk öncə düz olan çaxmağı elə yenə, elə oğlum. Tullanmaq lazım, ikisini bir yerdə olur. Əllərbə nəzər yetir. Ayaq qarşıdan gəlində pəncəni çək. Pəncəni çək, fikir verirsən, gəl bura. Sən ayağını yadda saxlayırsan, əl yaddan çıxır. Əlbə nəzər yetirirsən, ayaq yaddan çıxır. Onun üçün sən gerək saatlarla öz üzərində işləyəsən. Aydındır, belini düz saxla. Belini düz saxla, düz dayan. Hərəkəti eləyəndə hər şey yadında olmalıdır. Əl pozisiyası, ayağın ifası, belin düz dayanması, başın işləməsi, qamət hər vaxt düz olmalıdır. Hətta indi səhnədə ifa eləyəndə üz mimikası, harada lazımdır gülümsəmək, harada lazımdır biraz daha ciddi olmaq. Yəni, bunlar hamısı rəqsin sirləridir və sən bunları inşallah, mən ümid varam ki, öyrənəcəksən. Görünür ki, uşaq rəqsə çox həvəslidir. Yəni ki, öz üzərində işləyir, yəqin ki, hiss olunur ki, uşaq rəqsi sevir. Bu, çox sevindirici bir haldır. Təbii nöqsanları da demək lazımdır ki, uşaq öz üzərində çalışsın, daha da irəliləsin sənətdə. Rəqs hərəkətində ayaqlarını mütləq şəkildə, yəni iti hərəkət etməlidir. Mütləq əl vəziyyətinə diqqət yetirməlidir. Yəni, bayaq mən nəzər yetirdim, əllərində biraz problemlər var. Yəni, bel sütununda və əl quruluşunda, əl vəziyyətində əllərini bəzən görürsən ki, Azərbaycana xas olmayan şəkildə tutur. Yəni, onlara diqqət eləməlidir. Və təbii, burada nə görünür ki, bu Məhəmmədlə, yəni ki, qadın müəllimə məşğul olur. Yaxşı olardı ki, yəni, kişi əli hiss olunmalıdır. Yəni ki, bu elə bir sənətdir ki, yəni, qadına qadın, kişiyə də kişi dəstəməlidir. Onda daha da düzgün, daha da, necə deyərlər, dürüst olar. Elə qayçı. Bayır. Sənin ifa etdiyin rəqs, qaytağı ritmin üzərində qurulub. Yəni, sırf qaytağı rəqsi də bu ritmin üzərindədir. Zəhmət olmasa, o yerişi belə bir baxım sənə, ilk çıxdığın. Burada böyük bir yanlışlıq var. Deməli, fikir ver, oğlum, gəl bax. Bu hərəkət olmalıdır, hərəkət olmalıdır. Qaytağı rəqsinin yerişi var. Deməsən, ayaq hara gəlir? Ayağı atırsan qarşıla, bir, çəkirsən ayağı, yox, diqqət elə mənə, diqqət elə mənə, gəl bura oğlum. Sən ayağı atmalısan qarşıya, bir, attım, bir, qoydun, çək ayağı. Bir, iki, bu ayaq, bax fikir, ayağı attım, qoydun pəncəvi, eləməklə bir yerdə. Yox, qalxma pəncəyə. Ayağı düz atırsan, qoyursan pəncəvi, bu ayaq bütün
yerlə belə çəkilir ayağının yanına. Ki, aydındır, biraz da yanına. İkinci atdığın həmin şeyi bir də təkrarlayırsan. 1 2 1 2 Aydındır, babanın mütləq, çünki səndə o hərəkət yəni uyğun deyildi. Ritmə də, hərəkətin özündə də yanlışlıq var. İkinci elədiyin hərəkətə baxın. İkinci elədiyin hərəkətə baxın. Yox, yox, yox. Baba, qayçını elə. Stop. Bax, yenə də qamətdə problem var. Ona nəzər yetirmirsən, sən nə üçün yaddan çıxarsın. Ola bilən yol gəlmirsən, yorğunsan. Amma əl olmalıdır xəncərdə. Düz, çək qaməti. Beri düz saxla, indi at ayağı. 1, 2, çək ayağı. 1, 2, 3, 4, 2, çək, oturma dizibə. Çəkilmiş vəziyyətdə olmalıdır. Bədənin olmalıdır ayağının üzərində. Yəni sən belə arxada dayanmamalısın, aydındır. Bir az korpus olmalıdır, aymalıdır. Elə, 2, vur ayağı yerə. Beli düz saxla, tut xəncərdən. Beli aç sinövi. Sinövi aç, başı qalxız. Stop, saxla. Əllər bax bu şəkildə dur. Fikir versən, əl olmalıdır biraz dairəvi şəkildə. Çünki tutaq ki, sənin bir əlin olmalıdır. Xəncərdə düzdür, bir əlin olmalıdır belində. Və yaxud ikisi də ola bilər, olsun kəmərdə. Amma əl belə formada dur. Əl biraz qarşıdır. Aydındır? Çox yox, biraz. Beli amma düz saxla. Aymalısan. Elə bir də vur ayağı yerə. Aç biraz ayağı. Beli düz saxla. Aç sinövi. İndi ikinci hərəkətə elə baxın. 1 və 2. 1 və 2. Stop, saxla. Bax olmalıdır fikir ver. Atdımında əzəmət olmalıdır. O sənin elədiyi hərəkət eləyəndə olmalıdır. 1 və açmaqla fikir versən mənim ayağıma. Ayağıma fikir ver, dabanda durmalısan sağ ayağının üzərinə əl açıq şəkildə. Fikir verdim. Yəni sənin ayağın olmalıdır biraz yanda. Ayağın üzərində oturmalısan. Aydındır? Yumruğu saxla, yumruq. Başara bax, baş baxır, açıq ələ. Dizivi çək, aç biraz ayağı yana oğlum. Aymalıdır. Bu dizivi də aç yana. Ayağın da formasını düzəl babı belə. Əl arda olmalıdır. Sinənin babı hissəsində. Yumruq saxla. Belə pozisiya yoxdur. Yumruq pozisiyası var. Saxla yumruq. Ay malıqız. Yumruq. Bak fikir ver. Burada da yumruqdur. Yumruq. İndi ikinci sol tərəfə elə. 3, 1 və 2. 1 və 2. Başla. 1 və 2. 1 və 2. 1 və 2. Diz yana düşməlidir. Elə. Sən davam elə. Mən baxım. 2, açsın evi. Yox, bak gördün, yenə də əli belə. Bu, mütləq şəkildə yumruq olmalıdır. Ola bilər, hansısa bir rəqsdə, qaytağı rəqsində, əl açıq olsun. Yəni, rəqsdə qartalları filan nümayiş elətdirirsə. Amma hal-hazırda olan hərəkətdə, yaxşı olar ki, əl yumruq şəkilində və biraz əl pozisiyası olmalıdır, biraz bükülü formada. Aydındır. Amma yumruq mütləq. Aç qulağın yanına yox, sinənin üzərinə. Görürsən, yumruq saxlamasa, çox da bükmə belədir. Yumruq 2, 1, diz yana. Diz yana olmalıdır mütləq. Fikir və stop saxla. Bu olmalıdır yanda. Onun üçün bir az sən gələ ayağı açasan yana. Otur ayağın üstünə. Çək dizivi. Dizivi çək. Ay maşallah. Yumruq. Fikir ver. Yumruq. Aydındır. İndi keçək üçüncü hərəkətə baxın. 1 və stop. Ayaq forması qalxmalıdır. 1 və 2 açmalısan bura. Elə? Aç əli. Bax, burada aça bilərsin. Elə. Biraz əlvi, oğlum, saxla. Əlvi açanda biraz əyilə bilərsin. Ayağı var. Aydındır. Elə baxım elə. 3, 4. 1 və 2. 1 və 2. 1 və daban. 1 və itə elə hərəkəti. 1 və 2, 1 və 2, 1 və beli düz saxla, 1 və əlvə bax, 1 və əlvə bax, bir dabanımı göstər, bir diz yanda, beli düz saxla. Düş ayağıva tərəf, ayağıva tərəf düş, görürsən rəqs zəhmət tələb edir, geri öz üzərində.
detalına qədər, xırda o harda nə incəliklər var, hamısına nəzər yetirir. Aydındır? Deməli, mən sənə ümumən uğurlar arzu eləyirəm. Çox yaxşı olardı ki, sən öz üzərində daima işləyəsən. Yəni, bu rəqsin sirlərini, bütün o incəliklərini öyrənəsən. Düzdür, bugün bu veriş ərzində mən bacardığım qədər sənə çalışdım, səndə olan nöqsanları bildirim. Onları mütləq yadda saxla, bizim bu verişə inşallah izlə verişi, özün üçün yaz. Və hər zaman o verilişdən necə deyərlər istifadə elə, düzgün mənada, yəni qıdalan, mən sənə dediyim nöqsanlar üzərində işlə yenə. Haçan gəlsən inşallah bir də paytaxta, mənim telefon nömrəmi verərəm sənə, haçan lazım olsa mənimlə əlaqə saxla, mən bacardığım qədər sənə vaxt ayırıram, kömək eləyərəm. Təki sən bizim xalq rəqslərimizi, Azərbaycan türklərinə xas olan milli rəqsləri düzgün şəkildə öyrənəsən, inşallah böyüyəndə də arzu edirəm ki, gələcək nəsilə düzgün şəkildə öyrədəsən. Öpürəm səni, özündən müqayyət ol. Sağ ol. Xalq rəqsi bizim dədə-babamızdan miras qalan bir folklor nümunəsidir. Bizim rəqslərimizdə bizim kişilərin mərdliyi, cəsurluğu, xanımlarımızın incəliyi, zərifliyi, gözəlliyi var və çox yaxşı olardı ki, və mən Məhəmmədin timsalında bütün Azərbaycan övladlarına üzümü tutub deyirəm ki, bu bizim milli sərvətimizdir, bu bizim milli ruhumuzdur, milli qeyrətimizdir. Biz bu xalq rəqslərimizi, xalq musiqilərimizi öyrənməliyik düzgün şəkildə və gələcək nəsilə çatdırmalıyıq. Vamik bugün öz dəstəxəti ilə Azərbaycan tarix falçılığı sənətində seçilir. 1, 2, 3, 4, 5, 6-cısı yox idi. O Vamik də onlardandır. Bir sənətkar ki, öz bildiyini, təcrübəsini gələcək nəsilə ötürə bilirsə, o ifaçı əlbəttə xoşbəxtdir. Dost, qardaş, ümumiyyətlə belə bir insandır Vamik müəllim. Fars sənətinin alimidir, kamil bir ustaddır.